parça maliyyə qurumları hesab edir ki, neft bahalaşacaq. Bu isə Birləşmiş Ştatlarla bu kartel arasında bir gərginliyə gətir çıxara biləcək. Gözləntiləriniz nədir? Təqiq etdiyiniz kimi OPEC+ neft ixracında azalmalara görə bu qərarına görə bazarda neftin qiymətinə müəyyən təsirlər ola bilər. Amerika hökuməti bunu e, çox e, mənfi qarşıladı və artıq onlar da buna qarşı addım atmağa hazırlaşırlar. Noyabrda Amerika'nın Devlet Enerji Departamenti və ya de, Enerji Nazirliyinin strateji e, neft ehtiyatlarından bazara 10 milyon baril neft planlaşdırma planlaşdır, düşünür. E, və bu 10 milyon baril bazara çıxarılan neft müəyyən qədər Amerikada sabitliyə səbəb ola biləcək. Amma Amerikada ümumiyyətlə e, məsələlər biraz daha fərqlidir. E, bildiyimiz kimi keçən aylarda həm sentyabr, həm avqust və digər aylarda inflyasiya çox yüksək idi və e, Biden administrasiyası da e, Amerikanın belə deyək son 20 il ərzində tarixində ən böyük məşğulluğa nail olduqları ilə fəxr edirdilər. Bəli, Amərikada işsizlik çox aşağıdır, 3.5% idi keçən ay. Bu nə deməkdir? Son 20 ilin ən aşağı işsizlik faizidir. Yəni məşğulluq üst səviyyədə idi. Məsələnin kökünə enmək istəyirəm. Məşğulluq amma yuxarı olmağı müsbət bir şey kimi görünsə də, iqtisadi olaraq eyni zamanda inflyasiya yaradır. Yəni yüksək məşğulluq yüksək inflyasiyaya səbəb olur. Amerika və onsuz da inflyasiyadan əziyyət çəkirdi. Bir bu məşğulluqla gələn daxili tələbatın artması ilə ortaya çıxan e, inflyasiya üstəgəl bu neft qiymətinin e, artması ilə, ortaya. təbii ki, neft qiyməti artdığı zaman inflyasiya da artacaq, bütün enerji daşıyıcılarına təsir etdiyi üçün və e, noyabrda növbəti Amerikada e, ara seçkilər var mittarım e, dediləri seçkilər var və bu seçkilər də çox nəmlidir. Nümayəndələr Palatasından keçirilən seçkilərdir. Yəni siyasi olaraq e, bu həm e, daxili inflyasiya, həm neft qiymətinin artması belədir. Biden hakimiyyətini sıxışdırır. Çətin vəziyyətdə qoyur. Təbii ki, subkastlar bundan məharətlə istifadə edirlər. Bunu Bu neft qiymətlərinin OPEC-in qərarı nəticəsində artan neft qiymətləri ilə mübarizə apara bilmək üçün mütləq plan ortaya qoymağa çalışırlar. Bağıq dediyim ki, bu planlardan biri də bazara strateji neft ehtiyatlarından 10 milyon baril neft buraxılmasıdır. Bu müəyyən qədər yəqin ki, sabitləşdirəcək, amma yenə də OPEC bürosunun qərarı bütün yəni qaçılmazdır, onun ağrısı hiss olunacaq. Ümumiyyətlə Amerikalılar, yerli Amerikalılar əslində dünyada baş verən hadisələrin çox da maraqlanmırlar amma o hadisələr nəticəsində onların cibinə bir təsir olduqda onda artıq onlar etiraz elməyə başladılar. İndi neft qiymətlərinin artması da ciddi olaraq artıq e, yalnız aqd doldurma məntəqələrində hiss olunur və bu yenə də hiss olmağa davam eləyəcək. Təbii ki, ilin əvvəllərində Bayden hökumətinin qiymətlərin azaldılması ilə əlaqədar neft yalnız aqd doldurma şirkətlərinə çağırışları var idi. Müəyyən ə, alətlərlə onu tənzimləməyə çalışdı, amma bu ə, artan qiymətlər də bunu tənzimləməyə çatmayacaq, qaçılmaz olacaq və yenə dediyim kimi əhalinin cibinə təsir etdiyi üçün narazılıqlar və bu narazılıq da səs qutusunda tə, ə, özünü göstərəcək.